Əgər sən öz ailəndə Allahın əmrlərini uyurmasan və qadağalarından çəkindirməsən, mən bu təhdid sənin üçün də vardır. Əgər insan evində görürsə, televiziya vasitəsilə pozğun insanlar və yaxud da qeyri-müsəlman, kafir insanlar əgər sənin ailənə xitab edirsə və sən də elə asanlıqla oturub baxırsansa və buna imkan yaradırsansa, bu məsuliyyət sənin boynundadır. Hansı ki, televiziyədə elə insanlar çıxır ki, və o insan həyatda sənin qapına gəlsə, sən onu qapına buraxmazsan. Amma onlar asanlıqla, televiziya vasitəsilə sənin ailənə xitab edirlər. Hanı qeyrət? Ona görə insan bunu dərk edəməlidir. Və insanları yəni, pozmaq üçün ən asan vasitələrdən biri odur. Və insan imanın hansı zirvəsində olmasına baxmayaraq, əgər evdə o olarsa, insan heç vaxt yəni, imanını qoruya bilməz. İxlasla.com saytı tərəfindən təqdim olundu.